Efirdə xəbərçidir. Bugün Bakıda ürək günləri keçirilir. Dünyanın bir çox ölkəsindən paytaxta gələn kardioloqlar sırasında Heydər Əliyevin Cleveland-dəki həkimi də var. İlkin Kərimovun reportajı. Dünyanın 24 ölkəsindən aparıcı klinikaların tanınmış kardiologları, ürək damar cərrahları Bakıya toplaşıblar. Heydər Əliyevin anadan olmasının 92-ci il dönümünə həsr olunmuş Bakı Ürək Günləri 4-cü Beynəlxalq Kongresində ABŞ-dan Cənubi Koreyaya qədər 70-ə yaxın mütəxəssis iştirak edir. Açılış mərasimində ilk olaraq Prezident İlham Əliyevin kongres iştirakçılarına təbrik məktubu oxundu. 3 gündür kongres müddətində praktik kurslar təşkil ediləcək. Xarici kardiocərrahlar rəhbərliyi altında maket və heyvan ürəkləri üzərində əməliyyatlar keçiriləcək. Mən inanıram ki, bu gənc həmkarlarımızın yetişməsində çox böyük əhəmiyyət kəsb edəcək. Ayrıca digər günlərdə də 15-ə yaxın sessiyada 60-dan çox mühazirə olacaq və bizim Azərbaycanlı həmkarlarımızın xarici qonaqlarımızla ciddi bir müzakirəsi olacaq. Hansı ki, mən elə hesab edirəm ki, bunların nəticəsində biz hamımız kongresin sonunda özümüzü həm elmi cəhətdən, həm praktik cəhətdən bir pillə daha yetişmiş hissedəcək. Mərhum Prezident Heydər Əliyevin ABŞ-ın Cleveland klinikasında həkimi olmuş Murad Tuzcu da Bakıdadır. Professor Heydər Əliyevlə bağlı fikirlərini, onun xəstəliyə qarşı necə iradə nümayiş etdirməsi barədə xatirələrini bölüşdü. Kalbi hər an Azərbaycan, Azərbaycan deyə çarpardı. Ben hər konuştuğumda ya buranın tarihini anlatırdı, ya buranın insanını anlatırdı, ya buranın coğrafyasını, dağlarını, vadilerini, ağaçlarını anlatırdı. Yani o bir. İkincisi çok kuvvetli bir adam. En zor günlerde bile o kuvvetini, iradesini yitirmedi. Öyle ki onun kuvveti bize yansırdı. Ümumiyyə Səhiyyə Təşkilatının məlumatına göre ürək damar xəstəlikləri ölümə səbəb olan xəstəliklərin sırasında birinci yerdə gəlir. Azərbaycanda da oxşar vəziyyətli xəstəliyin gəncləşməsi tendensiyası ölkəmizdə də müşahidə edilir. Ürək damar xəstəliklərinin yaranma səbəblərindən danışarkən ilk növbədə həyat tərzi göstərilir. Tütün məmulatlarının istifadə, təzyiqin yüksək olması, hərəkətsizlik, düzgün qidalanmama, təbii qidalara üstünlük verilməməsi, yağlı yeməklər göstərilir. Bu qaydalara əməl edilərsə ürək damar xəstəliklərinin qorunma imkanı %90%-dir. Azərbaycanda bu tip xəstəliklərin aşkar edilməsi, əməliyyatların həyata keçirilməsi üçün mərkəzi klinikada, eləcə də bölgələrdə imkanlar yaradılıb. Mərkəzi klinika ötən il 1000-ə yaxın fəaliyyət göstərdiyi müddətdə isə 11 mindən artıq ürək cərrahiyyəsi həyata keçirilib.